Ucaldın zəhmətlə zirvələrə sən. Kimsədən sənə bir dəstək olmadı. Yaxşı günlərində can deyən dostlar, çətinə düşəndə kömək olmadı. Canın sağlam olsun, ömrün mənalı. Ucalardan uca olasan oğul. Hər zaman ucalıb öz əməyinlə, bax belə zirvədə qalasan oğul. Fəxrimsən, həyatda ümid yerimsən. Qorusun pis gözdən yaradan səni. Taleyin üzünə gülsün bir ömür. Həmişə xoşbəxt ol, sevindir məni. Sevdiyin yeməklər keçmir boğazdan. Gətirə bilmirəm, heyif, uzaqsan. Neçə yaşın olsa da, ay əziz oğlum, sən mənim gözümdə yenə uşaqsan. Hər zaman səninlə qürur duyuram. Yolun açıq olsun həmişə sənin. Özün qazanmısan xətir hörməti. Allahdan savayı yoxdur heç kimin. Bugün ad günündür, təbrik edirəm. Ad günün, şad günün mübarək Elnur. Ol yaynan bir ömür, xoşbəxt olasan. Eminlə, Saşayla duyasan qürur. Eminlə, Saşayla duyasan qürur.